Ehtiyacı başa salır. Deyir sənə üst tutsunlar, sən istə onlar üçün. Bu bura da deyir ki, yo şirkdir. Allaha tərəf ged. Allah deyir ki, sənin yanına gəlsələr, sən bağışlanmaq istəsəydin Allah bağışlayardı. Bu deyir, yo ehtiyac yoxdur. Get Allahın özünə tərəf. Bu ayəni də gətirəndə deyir o sağlamında aid idi. İndik peyğəmbər yoxdur. Bunun peyğəmbər haqqında mənifəti budur. Bəylə bilər ki, peyğəmbər torpağın altına qoyanda da eşitmir o. Yoxdur da. Peyğəmbərin məktəbi uğrunda candan keçən şəhidə Allah deyir ölü deyil, peyğəmbər özü ölüdür. Peyğəmbər ölüdür ki, onun məktəbini qorumaq üçün canını verən adam şəhid deyir ölü deyil, diridir, peyğəmbər ölü. Peyğəmbər ölübsə, nəuzu billah namazda nə deyir? Assalamu aleyke ya ayyuhan nabi. Assalamu aleyke ayyuhan nabi wa rahmatullah wa barakatuh. Salam olsun sənə ey peyğəmbər. Dəli yüzümüz üzümüzə salam deyir. Bütün məzhəblər namazında peyğəmbərə salam deyir. Peyğəmbər gedir müşriklərin qəbrinə deyir ki, onlar mənə eşidir sizdən yaxşı eşidirlər. Onlarla danışır. Deyirlər ki, ya Rasulullah, onlar eşidir, sizdən yaxşı eşidirlər. İndi peyğəmbər bizə eşidir di sənin yanına gəlsəydilər sən onlar üçün bağışlanmaq istəsəydin görərdilər ki Allah bağışlayandır. Allahı bağışlayan görərdilər. Təkəbbür imkan vermir cəsinlər adını başqa şey qoydular. Təkəbbür imkan vermir. Peyğəmbər də heç biz getməmiş nə qədə məsəllər var ki, dua eləyirik biz bağışlanaq. Amma sadəcə bəzi günahlar var ki, getməsi olmaz getmək özü axı bir addımdır. O rəhməti çəkmək üçün bir vasilədir. Mən sual verirəm, bir atanın oğlu haqqında duası nə qədər təsirlidir? Deyir, ata övlad haqqında dua edirsə, duası rədd olunmur. Bir ananın nə qədər təsirlidir? Haqqı var boynumuzda. Allah elə tənzimləyib ki, ürəyinə məhəbbətimizi salıb və deyir, onun duası aləmdə təsir göstərir annananın duası qəbul olunur təsirli